Bugün sizə Nazlifan avtomobilindən danışacaq. 1992-ci ildə əsası Çində qoyulan bax bu avtomobil ən çox həm avtomobil, həm də ki motosikl mühərriklərinin eksportu ilə məşğul idi. Artıq 5 ilə yaxındır ki Azərbaycanda, daha doğrusu Naxçıvanda istehsal olunur. Made in Azərbaycan olaraq təqdim olunan bax bu Lifan X60 avtomobili crossover sinifinə daxildir və nəyə qadir olduğunu, ölçüləri haqqında sizə məlumat vermək istəyirəm. Avtomobil uzunluğu 4325, eni 1790, hündürlüyü isə 1690 mm-dir. Yolsuzluq şəraitində hərəkət etmək üçün isə clearance-i 179 mm-dir ki, siz də həm şəhər, həm də şəhər kənarında Lifanın bax bu modelini rahatlıqla istifadə edə bilərsiniz. X60-ın geniş baqaj bölümü var və qeyd etmək lazımdır ki, bax bu cür parça ilə baqaj bölümü ayrılır və hətta əgər daha çox əşyaları yerləşdirmək istəyirsinizsə, arxa oturacaqlar qatlanır. Bax bu şəkildə və baqaj bölümü daha da genişlənir. Dəri oturacaqlar, dəri ilə üzlənmiş multisükan, kondisioner, təhlükəsizlik yastıqları, həm ön sərnişinlər üçün, həm arxa sərnişinlər üçün. Yüngül lehimli disklər, ABS, yağış sensoru, mərkəzi qapanma, park radar, xenon lampalar bu avtomobilin təchizatına daxil edilir. Kapotun altında 1.8 litrli 133 at güclü mühərriyi var. Transmissiya mexanikidir, 5 pilləridir. X60-ı tam bir ayrı avtomobil adlandırmaq olar. Rahatlıqla uzaq yola çıxdığımız halda həm qənaət içindir, onu qeyd etmək lazımdır, həm də ki rahatlıqla 5 nəfər ailə üzvü yerləşə bilər.